Salam əziz əməkdaşlar və çox hörmətli oxucular. 1 iyun uşaqların beynəlxalq müdafiəsi günüdür. Ümumilli lider Heydər Əliyev belə buyurmuşdu. Uşaqlar bizim gələcəyimizdir. Gələcəyimizi nə cür tərbiyə edəcəksə, ölkəmizin, millətimizin, dövlətimizin sabahı da bundan asılı olacaqdır. 1 iyun uşaqların beynəlxalq müdafiəsi gününün qeyd olunması 1950-ci ildə BMT Baş Assambleyası tərəfindən qərar alınıb. Həmin cür təşkil olunan qadınların beynəlxalq konferansında uşaq hüquqlarının təmin edilməsi ilə bağlı təkliflər səslənib və elə həmin tədbirdə də 1 iyun tarixini uşaqların beynəlxalq müdafiəsinə həsr etmək qərarı verilib. Bu gün dünyanın əksər ölkələrində olduğu kimi Azərbaycanda da qeyd edilir. Bu bayramla yanaşı BMT-nin Baş Assambleyası tərəfindən 20 noyabr tarixində Ümumdünya Uşaqlar Günü də qeyd olunur. Ümumdünya Uşaqlar Günü 1954-cü ildə BMT-nin Baş Assambleyasının 836 saylı qətnaməsində 1956-cı ildən bütün dövlətlərdə uşaqların şərəfinə keçirilməsi tövsiyə edilən bayram kimi qeyd olunub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Azərbaycan Respublikasında uşaqlara dövlət qayğısının gücləndirilməsi, uşaq problemlərinə vətəndaş cəmiyyəti qurumlarının diqqətinin artırılması və ölkənin uşaqlarla bağlı demoqrafik perspektivlərinin müəyyənləşdirilməsi məqsədi ilə 22 dekabr 2008-ci il tarixli sərəncam imzalamışdı. Sərəncama görə 2009-cu il uşaq ili elan olunmuşdu. 1924-cü ildə ilk dəfə olaraq uşaqların hüquqlarının təmin edən bəyannamə qəbul edilmişdi. Bu bəyannamədə deyilirdi ki, bəşəriyyət məcburdur ki, uşaqların ən yaxşı şeylərlə təmin etsin. Həmin bəyannamənin qəbul edilməsi ilə bağlı ilk işlər Eglante Dicev tərəfindən görülmüşdü. O bacısı Dorothy Buxton'un köməyi ilə 1919-cu ildə uşaqlara yardım göstərmiş, onların müdafiəsini təmin etmək üçün Londonda Uşaqlara Yardım Fondunun əsasını qoymuşdu. Uşaqlar bizim gələcəyimizdir. Onları göz bəbəyimiz kimi qorumaq bizim hər birimizin borcudur. Çalışaq ki, bu vətənə, bu torpağa layiq övladlar yetişdirək ki, gələcəyimiz daima bahar olsun. Azərbaycan daha da inkişaf etsin. Bizim gələcəyimizin işığı, həyatımızın mənası olan əziz balalar, bayramınız mübarək.